Konstitusiya Məhkəməsi prezident seçkilərinin yekunlarını təsdiq etdi. Seçkinin qalibi İlham Əliyev 3 gün ərzində and içəcək. Ermənistan Silahlı Qüvvələrinin sərhəddə törətdiyi təxribata qisas əməliyyatı ilə cavab verildi. Uzun müddətdir isti yuvaya həsrət qalan İsa kişini dövlət himayəyə götürdü. Birləşmiş Krallıqda uşaqlar arasında qızılca riski artır, tibb işçiləri səfərbər edildi. Axşamınız xeyir, hörmətli tamaşaçılar. İctimai televiziyanın xəbərlər xidməti efirdə öz işini davam etdirir. Studiyada Ceyhun Əlidir. Bugün Konstitusiya Məhkəməsi fevralın 7-sində keçirilən növbədən kənar prezident seçkilərinin yekun nəticələrini təsdiqləyib. Bu barədə Konstitusiya Məhkəməsi plenumunun iclasında qərar qəbul olunub. Məruzəçi hakim Kamran Şəfiyev seçkilərin qanunvericiliyə uyğun keçirildiyini bildirib. O seçkilərin nəticələrinə dair protokola əsasən İlham Heydərovlu Əliyevin səslərin çox hissəsini toplayaraq qalib olduğunu qeyd edib. Konstitusiya Məhkəməsi plenumunun Mərkəzi Seçki Komissiyasının protokolunun təsdiq edilməsi və seçkilərin nəticələri ilə bağlı məsələyə baxılan iclasında hakim Məruzəçi seçki prosesinin bütün mərhələləri barədə məlumat verdi. Mərkəzi Seçki Komissiyasının sədri Məzahir Pənahov çıxışında 72 nüfuzlu beynəlxalq təşkilatın və 89 ölkədən 790 beynəlxalq müşahidəçinin Azərbaycanda keçirilən növbədən kənar prezident seçkilərini izlədiyini qeyd etdi. 1000 məntəqədə web kamera quraşdırıldığını xatırlatdı. Bildirdi ki, seçki prosesində nəticələrə təsir edə biləcək qanun pozuntusu qeydə alınmayıb. Seçkilərlə bağlı namizəd kimi iştirak etmək arzusunda olan 17 subyektdən biz demək müraciət Mərkəzi Seçki Komissiyasına daxil oldu. Bu müraciətlərdən 5-i siyasi partiyalar tərəfindən, 12-si isə özü tərəfindən prezidentliyə namizədliyin irəli sürülməsi ilə bağlı idi. Biz bütün bu tərəflərə ilkin mərhələdə, yəni müsbət cavab verdik. Bütün bu namizədlərin namizədliyi təsdiq edildi və seçki məcəlləsinin tələbinə uyğun olaraq lazım olan seçici imzalarını toplamaq üçün bunların hamısı, bütün bu tərəflərin, yəni bu 17 iddiaçının hamısı imza vərəqələrlə təmin edildi. Plenum iclasında prosedura uyğun digər çıxışlarda da seçki prosesinin ümumilikdə qanun uyğun, ədalətli və şəffaf, demokratik normalara uyğun keçirildiyi əsaslandırıldı. Bu mövqe toplantıda ekspert qismində çıxış edən Bakı Dövlət Universitetinin dosenti Nəsib Şükürovun məruzəsində öz ifadəsini tapdı. Qərarın elan olunması üçün müşavirəyə gedən Konstitusiya Məhkəməsinin üzvləri müşavirədən sonra plenumun yekun qərarını elan etdilər. Beləliklə, Konstitusiya Məhkəməsi prezident seçkilərinin nəticələrini yekdilliklə təsdiqlədi. Azərbaycan Respublikası Seçki Məcəlləsinin 203.1-ci maddəsini Konstitusiya Məhkəməsi haqqında Azərbaycan Respublikası Qanununun 56, 62, 63, 65, 67 və 69-cu maddələrə rəhbər tutaraq Azərbaycan Respublikası Konstitusiya Məhkəməsinin plenumu qərarı aldı. 2024-cü il fevralın 7-sində keçirilmiş növbədə kənar Azərbaycan Respublikası Prezidenti seçkilərinə dair Azərbaycan Respublikası Mərkəzi Seçki Komissiyasının 2024-cü il 11 fevral tarixli protokolunda əks olunmuş nəticələr təsdiq edilsin. Azərbaycan Respublikasının prezidentliyə namizəd Əliyev İlham Heydaroğlu Azərbaycan Respublikasının prezidenti seçilmiş elan edilsin. Qərar elan olunduğu andan qüvvəyə minir. Qərar Azərbaycan Respublikasının rəsmi dövlət qəzetlərində və Azərbaycan Respublikası Konstitusiya Məhkəməsi məlumatında dərc edilsin. Habelə Azərbaycan Respublikası Konstitusiya Məhkəməsinin rəsmi internet saytında yerləşdirilsin. Ermənistan-Azərbaycan şərti sərhəddində hökm sürən sabitlik sülh prosesi istiqamətində müsbət dəyərləndirilirdi. Lakin Ermənistan öz çirkin əməllərindən əl çəkmək niyyətində deyil. Mövqelərimizin atəşə tutulması nəticəsində bir hərbçimiz yaralanıb. Təxribat cavabsız qalmayıb. Qisas əməliyyatı barədə. Ötən gün Azərbaycan ordusunun Zəngilan istiqamətində mövqeləri atəşə tutulub. Təxribat nəticəsində Dövlət Sərhəd Xidmətinin hərbi qulluqçusu əsgər Pərviz Xəlilzadə yaralanıb. Məsələ ilə bağlı Xarici İşlər Nazirliyi məlumat yayıb. Bildirilib ki, Ermənistan tərəfinin bu təxribatı Azərbaycan-Ermənistan arasında sülh prosesinə ciddi zərbədir. Son 4-5 ay ərzində sabitliyin hökm sürdüyü bir mühitdə bu kimi təhrik edici əməllər Ermənistan tərəfindən bəyan edilən sülh mesajları ilə ziddiyyət təşkil edir.
Eyni zamanda bu kimi təxribatın məhz Ermənistandakı Avropa İttifaqı missiyasının müşahidə həyata keçirdiyi ərazidən baş verməsi bu missiyanın məqsəd və məramlarına dair ciddi suallar yaradır. Müdafiə Nazirliyinin məlumatına görə, Ermənistan Silahlı Qüvvələrinin bölmələri Tovuzqala rayonunun Çınarlı yaşayış məntəqəsi istiqamətində yerləşən mövqeylərindən ordumuzun Tovuz rayonunun Köxanəbi yaşayış məntəqəsi istiqamətində yerləşən mövqeylərini atıcı silahlardan atəş atıb. Ermənistan Silahlı Qüvvələrinin törətdikləri təxribata cavab olaraq Dövlət Sərhəd Xidməti qisas əməliyyatı keçirib. Əməliyyat nəticəsində ötən gün əsgərimizə atəş açılan Ermənistan Silahlı Qüvvələrinin Qafan rayonunun Nerkin Ant yaşayış məntəqəsinin yaxınlığındakı döyüş postu tamamilə darmadağın edilib. Döyüş mövqeləri susturulub. Görünən reallıq ondan ibarətdir ki, Ermənistan yenə də hər vasitə ilə sülh sazişini imzalamaqdan yayınmaqdadır. Ayrıca olaraq hesab edirəm ki, Qərb də Ermənistanı bu istiqamətdə dəstəkləməkdədir. Yəni, Azərbaycan münaqişə vəziyyətini aradan qaldırmaqla Qərbin regionda öz mövcudluğunu təmin etmək imkanlarını əhəmiyyətli dərəcədə məhdudlaşdırmış oldu. Belə olan halda Qərb Ermənistana hər tərəfli dəstək olmaqla yenidən regionda gərginlik elementləri yaratmağa çalışır. Məhv edilən döyüş postunun şəxsiyyəti arasında ciddi itkilərin olması barədə məlumatlar mövcuddur. Ermənistan Müdafiə Nazirliyi Azərbaycanla şərti sərhəddə 5 hərbçisinin öldüyü, birinin isə yaralandığı barədə məlumat yayıb. Qeyd etdiyimiz kimi Ermənistan Silahlı Qüvvələrinin atəşkəsi pozması nəticəsində Dövlət Sərhəd Xidmətinin hərbi qulluqçusu əsgər Pərviz Xəlilzadə yaralanıb. Hərbçi hadisənin təfərrüatlarını danışıb. Öz xidmət apardığım sərhəd döyüş məntəqəsində mühafizə təşkil olunmuş ərazinin, yəni öz xidmət yerimizdə durmuşduq, ATM-in içərisində idik və qarşımızdakı düşman postunu müşahidə aparırdıq və bir anın içərisində tək bir güllə səsi eşitdim və özümü bir anlıq yerdə hiss etdim. Daha sonra isə xatırlamıram. Ən sadə hərbi hissənin qulluqçusu Xəstə Xəlilzadə təxirə salınmaz əməliyyat oldu bizim tərəfimizdən. Uğurlu əməliyyat keçirdi. Metal ya cisim, yəni güllə onurğa kanalından xaric edildi. Daxil olarkən vəziyyəti xəstənin ağır kimi dəyərləndirilmişdir. Hal-hazırda vəziyyəti dünənə nisbətən xeyli yaxşıdır. Müalicəsini davam etdirir xəstə. Kəskin dövrü yaxın 4-5 günü ortalama ixtisaslaşmış xəstəxanada keçirəcəkdir xəstə. Ondan sonra müalicəsinin davam etdirilməsi üçün böyük ehtimalla sərhəd qoşunundan hərbi hospitalında davam etdirəcək. Bugün saat 16 radələrində paytaxtın Xətay rayonunda 3 nəfərin öldürülməsi barədə rayon prokurorluğuna məlumat daxil olub. Araşdırma zamanı 25 yaşlı Əhməd Əhmədovun aralarında yaranmış mübahisə zamanı atası 51 yaşlı Mehman Əhmədova, anası 46 yaşlı Bikə Əhmədovaya və 9 yaşlı qardaşına balta ilə xəsarətlər yetirərək onları qəsdən öldürməsinə əsaslı şübhələr müəyyən edilib. Faktla bağlı Xətay rayon prokurorluğunda Cinayət Məcəlləsinin xüsusi amansızlıqla qəsdən adam öldürmə və 2 və ya daha çox şəxsi öldürmə maddələri ilə cinayət işi başlanıb. Əhməd Əhmədov prokurorluğun qərarı ilə iş üzrə şübhəli şəxs qismində saxlanılıb. Hazırda ibtidai istintaq davam edir. Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən isə bildirilib ki, davam etdirilən araşdırmalarla paytaxtın Xətay rayonunda valideynlərini və qardaşını qətlə yetirməkdə şübhəli bilinən Əhməd Əhmədov bu cinayəti törətməzdən əvvəl başqa bir ünvanda bacısı 27 yaşlı Elmira Əhmədovanı və onun az yaşlı övladını eyni üsulla qətlə yetirdiyinə əsaslı şübhələr müəyyən edilib. Boşanmalar ağrılıdır. Bir ailənin parçalanmasından sonra yaranan problemlər sırasında övladı ilə xaricə səfər etmə prosesi var. Mövcud qanunvericiliyə əsasən ata və ya ana ayrıldıqdan sonra uşaqla xaricə gedərkən onlardan birinin icazəsi lazımdır. Amma Konstitusiya Məhkəməsinin yeni təklifində bu qaydada dəyişiklik edilməsi mümkün olacaq. Nigahına xitam verilən ailələrdə boşanma sonrası əsas problemlərdən biri də uşağın xaricə getməsi zamanı ortaya çıxır. Miqrasiya Məcəlləsinin 11.2-ci maddəsinə əsasən yetkinlik yaşına çatmayan şəxs ölkə xaricinə gedərkən hər iki valideynin razılığı tələb olunur. Konstitusiya Məhkəməsinin yeni təklif etdiyi qərarla bu qayda dəyişə bilər. Belə ki, Miqrasiya Məcəlləsinin 11-ci maddəsinə uşağın valideynlərdən biri ilə saxlanılmasına dair məhkəmə qərarının olduğu halda onun ölkədən getməsi üçün digər valideynin razılığının tələb olunmamasına dair müddəanın əlavə edilməsi təklif olunur. Bəs valideynlər bu barədə nə düşünürlər?
atadan da icazə almalıdır. Niyə ki? Bəs atadan aliment alıb verə bilirsiniz uşağa. Nətər olur ki, indi atanın icazəsi olmadan ana istədiyi yer uşağı götürüb gedə bilər. Elə şey olur. Mənə elə gəlir ki, elə bu düzgün qərardır. Gərək olmasın heç. Ataların çoxusu da fikirləşir ki, əgər alimenti ata verirsə, onun icazəsi mütləq olmalıdır. Yo, bilirsiniz, aliment məsələsi tamam başqa şeydir. Mən sizə deyim ki, o mövzudan danışsaq, uzun-uzadı danışarıq. İndi kişi aliment verməlidir o, heç çünki onun uşağıdır. Düz saymıram, çünki çıxdı bəlkə 20 il gəlmədi ölkəyə. Yəni, atanın heç bir səbəbi yoxdur ki, uşağın üzünə həsrət qalsın sağkən. Müddətli olsa daha yaxşı olar da. Nur, razıyam. Əlbəttə ki, yoldaşımın fikrindən bərabər hüquqludursa ikisi nəzərə alınmalıdır. Həm atanın, həm ananın fikri. Hüquqşünasların da fikrincə, süni əngəlin qarşısının alınmasına hesablanan müddəa, valideynin uşaqla ünsiyyət hüququna zidd olmayan qərarın qəbulu bir qətnamə ilə kifayətlənə bilməz. Həm uşağın Ailə Məcəlləsinin 50-ci maddəsinə görə, həm də valideynin uşaqla ünsiyyətdə olmaq hüququ var. Əgər ana uşağı apardısa, onda hansı müddət aparmalıdır? Və uşaq bu müddət ərzində atasına necə ünsiyyətdə olmalıdır? Əgər buna dair məhkəmə qərarı varsa, onun icrası necə olacaq? Bildiyiniz kimi, ünsiyyətlə bağlı məhkəmə qətnamələri olur. Və yaxud da ki, uşaq məsələn aparıldı xarici ölkədə qayıtmamaq şərti ilə. Yəni, bütün məsələlər hamısı bir qətnamə ilə həll olunması biraz çətin mənə görsənir. Ona görə də hesab edirəm ki, bu Milli Məclisi, Azərbaycan Respublikası Miqrasiya Məcəlləsinin həmin maddəsinə əlavə edən zaman, normaları əlavə edən zaman bu məsələlərə diqqət yetirməlidir. Yetkinlik yaşına çatmayan vətəndaşın ölkədən getməsi ilə bağlı məsələlərin məhkəmənin həll etməsi üçün qısaldılmış prosessual müddətin müəyyən edilməsi Milli Məclisə tövsiyə ediləcək. Aytən Şükürova, Qadir Əliyev, Rizman Əkbərli, İTV Xəbər. İllərdir küçələrdə ömür sürən İsaq İsmayılov bu azmış kimi ağlı yaşında doğmaları tərəfindən də tərk edilib. Ailəsi pensiya kartını belə ona çox görüb. Uzun müddət isti yuvaya həsrət qalan İsaq kişi artıq dövlətin himayəsi altındadır. Günəşin istisinə qızınaraq uşaq kimi qıvrılıb yuxusunu almağa çalışan 68 yaşlı İsaq İsmayılovu artıq demək olar ki, bütün yerli sakinlər tanıyır. Küçədən tapdığı papaq onun balışı, cırıq sökük paltosu isə yorğanıdır. Sakinlər deyir, divan bura atılandan qoca əraziyə gəlməyə başlayıb. Əvvəllər başqa küçələrdə yerdə yatırdı. Demək, bu insan hər gün gəlir, burada divanda yatır, oturur, başı açıq, uzanır. İki gün bundan qabaq skoru çağırdılar, 2-3 dənə uşaq keçirdi. Gördü ki, kişi əli ayağı əsir, belə nəsib vəziyyəti pisdir, görünür, cavan uşaq idilər, yol keçən uşaqlar. Onlar elə bir skoru çağırdılar, skoru gəldi, kişiyə iynə zad vurdular, elə yenə də skoru çıxdı, getdi, kişi yenə qaldı orada. Birisiz elə vəziyyətdədir ki, adam dözə bilmir. Məsəl üçün, insanlar da laqeyd biraz başqa cür, indi zamana biraz dəyişib, insanlar laqeyd dəyişib, o yana keçirlər, bu yana keçirlər, bir deyən yoxdur ki, sən burada niyə uzanmışsan, niyə yatır? Hər gün də gəlir, hər gün səhər gəlir, axşama qədər bu divanda yatır, oturur, yatır, oturur. Zibilxanalardan çörək qırıntısı yığır. Bu çoxdan görürüm elə, bəlkə bir 2 il var elə küçələri gəzir. Çoxdan görürüm elə. Qışda, soyuqda. Hə, qar, qıyamaz, soyuq elə hər gün. Gəzir belə, hər gün. Ağıl yaşında səfalətə məhkum olan İsaq İsmayılovun sağlamlığındakı problemlər onun yerişindən də, danışığından da hiss olunur. Eşitmə qabiliyyəti də zəifləyib. Uzun müddət soyuq daşların üzərində yataraq isti yuvaya həsrət qalan İsaq kişi bu illər ərzində çox yer dəyişib. 24 məktəbin həyətində. Həyətin çölündə qalırsınız, yoxsa? Mən çöldə qalırım, yəni ev oradadır. Neçə yaşınız var? 68. 68 yaşınız var. Övladlarınız sizi atıb? Hı? Övladlarınız sizi Övlam atıb? Övlam 2 qızlı, ailəlidir o. Bəs yoldaşınız niyə qoymur ondan qalasız? Mə? Yoldaşınız Quduruvdur. Harunifdə Quduruvdur. İsaq İsmayılovun sözlərindən məlum olur ki, kimsəsiz deyil. Ancaq həyat yoldaşı tərəfindən 4 ildən çoxdur ki, evdən qovulub. Böyütdüyü 2 qız övladı da ailə qurandan sonra atalarını unudub. 68 yaşlı qocaya dövlət tərəfindən pensiyada verilir. Ancaq haqqı olan məvacibin bir qəpiyinə belə ixtiyarı çatmır. Köllərdə nəzibə yığıram, mən körək oradan buradan. Bəs siz dediniz ki, pensiya alırsınız, onunla dolana bilmirsiniz. Mən alırlar. Sizin pensiyanızı ailəniz alır. Mən yoldaşım. Yoldaşınız alır. Ona görə də vəsiqənizi vermir. Düz başa düşdüm.
Bəs siz harasa müraciət eləmişsiniz ki, bəs belə bir hal var? Vəsiqə lazım, bu yana getmək oraya. Pensiya kartını, vəsiqəni, hər şey orada. İllərdir zibil qutularından tapdığı çörək qırıntıları, ərzaqla həyatda qalmağa çalışan qocanın köməyinə ətraf binaların sakinləri gəlir. Ara sıra yedirir, isti geyim verərək yardım əli uzadırlar. İsaq İsmalovun qocalar evi sığınacaq kimi hər hansı müəssisəyə yerləşdirilməsi ilə bağlı Sumqayıt rayon icra hakimiyyətinə və Sosial Xidmətlər Agentliyinə müraciət etdik. Hər iki qurum tərəfindən yoxlamalar aparıldı. Agentlikdən bildirildi ki, İsaq İsmalov tibb müəssisəsinə yerləşdirilib, hazırda onun müalicəsi davam etdirilir. Müalicə ilə paralel olaraq onun yerləşdirilməsi məsələsinə də baxılır. Səbinə Şükürova, Ceyhun Hüseynli, İTV Xəbər. Avtobusların tam nağdsız ödənişə keçidi hələ tamamlanmayıb. Əməkdaşlarımız mövzunu araşdırıblar və müxtəlif məqamlar ortaya çıxıb. Sahibkarlar nağdsız ödənişdə o qədər də maraqlı deyil, eyni zamanda bəzi avtobusların köhnəlməsi bu prosesə keçidi ləngidir. 2014-cü ilin yanvarından marşrut avtobuslarında nağdsız ödənişin tətbiqinə başlanılıb. O vaxtdan 10 il keçməsinə baxmayaraq, hələ də Bakıda bəzi marşrut avtobuslarının bu sistemə inteqrasiyası baş tutmayıb. Bu vaxt ərzində 180-dən çox marşrut xəttindən təxminən 100-dən bir qədər artığı nağdsız ödənişin həyata keçirilməsi üçün validatorlarla təchiz olunub. Sərnişinlər də kartsız avtobuslardan istifadə edərkən bəzi çətinliklərlə qarşılaşırlar. Onların bir problemi odur ki, puldan ötürü bir-birini qovurlar. Cibimdə pulum yoxdursa, deməli, mən şoförə bir dənə bir kəlmə deyə bilərəm ki, qardaş, pul kartımdadır, pul, əlimdə pul yox. Kartsız da sərf eləyirik, burası vaxtında gəlsinlər. Vaxtında gəlsələr nə var ki? Belənçinə olsa, hasat salırsan, kartı vurursan. Məsələn, 40 qəpiyə görə, yəni camaq, məsələn, mən cibimdə 20 manat, və yaxud da bilim, 50 manatım varsa, mən sürücüyə verməliyəm ki, o izlatı qaytarsın. İzlatı yəni, olmur, xırdası olmur deyə məcbur nə eləmək lazım, yəni problemlə yaşayırıq. Bəs geridə qalan marşrut xəttlərinin nağdsız ödəniş sisteminə inteqrasiyası niyə ləngiyir? Keçidə maneə törədən amillərlə bağlı Yerüstü Nəqliyyat Agentliyinə müraciət etdik. Qurumdan bildirildi ki, Bakıda xüsusən ətraf kənd və qəsəbələrdə fəaliyyət göstərən avtobuslar texniki baxımdan köhnəldiyindən müasir tələblərə və ekoloji standartlara cavab vermirlər. Özəl daşıyıcılara məxsus bu nəqliyyat vasitələri istismar müddətini çoxdan başa vurublar. Məhz köhnəldiyinə görə həmin marşrut xəttlərində nağdsız ödəmə cihazlarının quraşdırılması mümkün deyil. Azərbaycanda mobilliyin transformasiyası proqramı çərçivəsində yeni marşrut şəbəkəsinin tətbiqinə başlanacaq. Yeni marşrut şəbəkəsi xidmət səviyyəsinin yüksəlməsini təmin edəcək. Hədəfdə Bakı şəhəri üzrə 250-dən çox avtobusun yenidən istismara qaytarılması var və bu optimallaşdırılma sayəsində əlçatanlığın 90%-dən çox artırılması deməkdir. Nağdsız ödəniş sistemini ləngidən əsas səbəblərdən biri də bəzi avtobuslarda texniki cəhətdən boğma cihazlarının quraşdırılmasının mümkünsüzlüyüdür. Və qeyd etdiyim kimi, bu optimallaşdırma sayəsində bütün bu problemləri aradan qaldırmaq mümkün olacaq. Yerüstü Nəqliyyat Agentliyindən həmçinin bildirdilər ki, sərnişin daşıma sahəsində nəzərdə tutulan ən mühüm yeniliklərdən biri də komfortlu və müasir avtobusların istifadəyə verilməsidir. Bir müddət əvvəl Bakıda müasir sərnişin daşıma tələblərinə tam cavab verən elektrik mühərrikli avtobuslar marşrut xəttinə buraxılıb. Hazırda bir sıra marşrut xəttlərində hərəkət edən avtobusların köhnəlməsi sərnişinləri həm də fərdi nəqliyyat vasitələrinə üst tutmağa vadar edir. Ekspertlər isə deyirlər ki, özəl daşıyıcılara aid avtobus sürücülərinin gündəlik planla çalışması onların bu sistemə keçidini ləngidən əsas amillərdən biridir. Səbəblər isə bununla da yekunlaşmır. Səbəblərdən biri odur ki, bəzi sahibkarlar buna maraq göstərmirlər və müxtəlif bəhanələr var. Sonra digər bir səbəb odur ki, bəzi avtobuslarda texniki olaraq həmin o nağdsız ödəniş avadanlıqlarını quraşdırmaq mümkün deyil. Bəzi yerlərdə o hələ də deyək ki, sahibkarın və yaxud da daşıyıcının belə bir marağı var ki, nağdsız ödənişi keçəndə burada maliyyə şəffaflığını təmin edə bilməyəcək və s. Bax, bu tipli problemlər var. İstismara yararsız avtobuslar sağlamlığımıza təhlükə yaratmaqla yanaşı ödəniş zamanı əsəblərimizi də tarma çəkir. Ancaq tezliklə paytaxtda fəaliyyət göstərən bütün marşrut avtobuslarının yenilənməsi ilə nağdsız ödənişin tətbiqi yekunlaşacaq. Bu, həm də köhnə avtobusların xəttdən bir dəfəlik yığışdırılmasına əsas yaradacaq. Rüstəm Mikayılzadə, Sərxan Daşdəmirov, Qadir Əliyev, Elmira Seyfəddinqızı, İTV Xəbər. İsrail Həmasın mövqelərini məhv etməyə davam edir. Lider ölkələr tərəfləri əməliyyatları dayandırmağa çağırsa da buna əhəmiyyət verilmir. Müharibə artıq Misiri narahat edir.
İsrail Qəzza zolağı istiqamətində Həmasın mövqelərinə zərbələr indirməyə davam edir. Artıq müharibə arealı genişlənib və Qəzzanın cənubunda yerləşən Rəfah şəhərinə aviazərbələr indirilib. Dağıntılara səbəb olan hücum nəticəsində 100-dən çox yerli sakin həyatını itirib və yüzlərlə insan yaralanıb. Baş verənlərə reaksiya gecikməyib. Amerika Birləşmiş Ştatları prezidenti Joe Biden Rəfah şəhərində əməliyyatların dayandırılmasına çağırıb. Biz həm Fələstin xalqı, həm də İsrail xalqı üçün sülh, təhlükəsizlik və ləyaqət naminə fəal şəkildə çalışırıq. Bütün girovları evlərinə qaytarmaq, terror təhlükəsini aradan qaldırmaq, humanitar böhranı yumşaltmaq, Qəzzaya və İsrailə sülh gətirmək üçün vasitələr tapmağa çalışırıq. Birləşmiş Ştatlar bunun baş tutması üçün əlindən gələni edəcək. Rəfahdakı hərbi əməliyyatlar 1 milyondan çox insanın təhlükəsizliyini təmin olunmadan, etibarlı plan olmadan davam etməməlidir. Avropa İttifaqının xarici və təhlükəsizlik məsələləri üzrə Ali nümayəndəsi Josef Borrell bildirib ki, artıq beynəlxalq aləm İsrailin hərbi əməliyyatlarının dayandırılmalı olduğu qənaətindədir. Çox insanın öldürüldüyünə inanırsınızsa, bəlkə bu qədər insanın öldürülməsinin qarşısını almaq üçün daha az silahla təmin etməlisiniz. Məntiqli deyilmi? Lakin İsrailin baş naziri Benjamin Netanyahu heç kimi dinləmir. Onlar evakuasiya edəcəklər. Hara? Aya? Bu insanları hara evakuasiya edəcəksiniz? Əgər beynəlxalq ictimaiyyət bunun qırğın olduğuna, həddən artıq çox insanın öldürüldüyünə inanırsa, bəlkə də onlar silah təminatını düşünməlidirlər. Xahiş edirəm, insanların qayğısına qalın. Danışmaq əvəzinə bir şeylər edin. Baş verənlər Misri də narahat edib. Ölkə rəsmiləri İsrailin Misirlə sərhəddəki Rəfah şəhərində əməliyyatlar həyata keçirməsinin 40 ildən çoxdur sülhə imkan verən Camp David sazişini təhdid etdiyini açıqlayıb. Netanyahunun başa düşmədiyi problem odur ki, həm İsrailin, həm də Misrin təhlükəsizliyi üçün razılaşmanın olması daha yaxşıdır. Misir artıq heç bir öhdəliyə və müqabiləyə tabi deyilsə, deməli, xaos üçün qapı açıqdır. İsrail hökumətinin hazırda izlədiyi yanaşma əslində İranı və digər silahlı qrupları cəsarətləndirir və İsraillə danışıqlar aparmaq istəyən Ərəb dövlətlərini fikirlərindən döndərir. Netanyahunun hazırki açıqlaması əslində Ərəb dövlətləri ilə 10 illiklər ərzində bağladığı əsas müqavilələrdən birini təhdid edir. Qeyd edək ki, İsrail-Həmas müharibəsi başlayandan bəri 28 mindən çox fələstinli öldürülüb. Əhalinin 80%-dən çoxu öz evindən didərgin düşüb. Regionda geniş miqyaslı humanitar böhran hökm sürür. Sizə çatdıracaqlarımız bu qədər, hörmətli tamaşaçılar. Diqqətinizə görə təşəkkür edirik. Salamat qalın.